Mən sizə bir söz deyim, deyiblər, aqibət özün xeyirli olmasını xanım Fatimə Zəhradan istəyir. Bunu mən alimlərin çoxundan eşitmişəm. Ananın həmişə nigaranlığı var balasından. Ana nigarandır, balamın axırı yaxşı olsun. Axırından nigarandır. Bu gecə Həzrəti Zəhraya təvəssül eləyək ki, xanım nəzər eləsin ki, eləyib, nəzər eləsin sözü biraz hörmətsiz sözdür onlara. Yəni, onun duasındayıq. Biz də xahiş eləyək ki, ana, bizi çox dua eləyin ki, biz aqibətimiz xeyirli olsun, axırımız xeyirli olsun. Gəlmişik şəhadət gecəsinə, bizə icazə veriblər. Demişdi ki, heç kəsi buraxma, Həzrət Əliyə dedi. Heç kəsi buraxma mənim dəfnimə. Heç kəsi icazə vermə. Həzrət Əli göndərdi, Əmmarı çağırdılar, Salmanı çağırdılar. Bəs dedilər, axı, heç kəsi buraxma. Əmmar heç kəs deyil, Salman heç kəs deyil. Onlar bizdəndir, biz Əhl-i Beytdəndilər. Əmmar, Salman biz Əhl-i Beytdəndilər. Özümüzkilərdir. Əs-Səlmanun minna Əhləl Beyt. Anacan, onlar bizim adımızı da bugün yazasız öz dəftərimizə, bizə də deyəsiz minna əhləl beyt. Böyük iddiadır, iddia eləmirəm, xahiş eləyirəm, nəyə iddia eləyirəm? Xahiş eləyirəm, xahiş eləməyə nə var ki? İstəməyə haqqım var da yəqin ki, istəyəndə baxırlar ki, necə adamsan. Bizi də yazasan ki, filan kəs biz Əhl-i Beytdəndir. Allah eləməsin, olmaya birdən məni ibrət üçün gətirərsən məclisüvə. Çünki eşitmişəm, bəzilərini də ibrət üçün gətirirsiniz ki, aqibəti pis olanda da desinlər ki, belələr də vardır ki, bir ömür Fatimə-i Zəhra məclisində idi. Axırda kafir kimi öldü. Allah eləməsin, olmayan mən bunlardanam. Eşitmişəm, Əlinin evinə hücum olanda yeganə adam ki, qılınç çəkdi Zübeyir idi, bu məni qorxudur. Bir nəfər qılınç çəkdi, o da Zübeyir idi ki, axırda Əli ilə vuruşdu. Bəlkə də xanım narahat olur, indi mən bu sözü danışıram, deyir, mənim balalarıma belə demə. Mən bunları tanıyıram, bunlar Hüseynimin əzadardır axı. Bunların Zübeyirdən fərqi də var. Bunlar Hüseynimin əzadarıdır. Xanım, eşitmiş ki, qiyamətdə cənnətə getməyəcəksən. Deyəcəksən, Hüseynimi sevənlər gəlsin sonra. Ana, bilirəm, çox mehribansan, bəlkə də Əzadarları onun ürəyini sındırıram bu sözlə, məni bağışlayasan. Çox mehriban anadır xanım Fatimə-i Zəhra. Elə anadır ki, Peyğəmbər ona deyir, Ummu Əbiha. O necə anadır ki, Peyğəmbər onu anası kimi qəbul edir, atasının anası. Ummu Əbiha. Belə ananı itirəndə görün, Zeynəb nələr çəkdi, Allah bilir nələr çəkdi bu günlərdə. Mən kitablarda oxumamışam bunu, heç bir kitabda, məddahlardan eşitmişəm. Amma elə yaxşı sözdür ki bu, deyir, axır nəfəslərində idi, bu günlərdə idi, dedi, Zeynəb, qızım, daraq gətir saçları darıyı. İstəyirdi, axır saatlarında analıq mərhəmətini göstərsin Zeynəbə. Qızım, gətir saçlarıva daraq çəkim, təsəvvür edirsiniz o mənzərəni. Əli məsciddə qıldı namazını bugün. Çıxdı məsciddən, gördü ki, kənizlərdən biri dayanıb ağlaya-ağlaya baxır.
gördü, ağlaya-ağlaya baxır, dedi ki, nə xəbər var? Həzrət Əli də evdən xəbər gözləyir hər an. Dedi, ağacan, əgər istəyirsənsə Fatiməni görəsən, tələs. Allah haqqı o qədər ağlamışam bunu yaza-yaza. Adamın yaşı keçir, bilmirəm nə desə, mənim dayı taqətim yoxdur. Fəəqbələ əmirul müminin musriən hətta dəxələ aleyha. Deyir, Əli qaça-qaça gəldi, qaça-qaça. Qaça-qaça gəldi, Fatimənin otağına daxil oldu. Məmzaman ağam məni bağışlasın, deyir, gördü, elə qovrulur yerdə Fatimə. Fəəlqər rida'a ən atiqey vəli imamətə ən rəsi. Deyir, çıxartdı əbasını attı, əmmaməsini çıxartdı, qoydu kənara. Diz üstə oturdu Əli. Yerdən götürdü Fatimənin başını, çəkdi, qoydu dizinin üstünə. Fəna da ya Zəhra, çağırdı ya Zəhra. Fələm tükəllimhu. Danışmadı, cavab gəlmədi. Çağırır Əli çarəsiz, adamsız. Fəna da ya bintə Rəsulillah. Yenə çağırdı, ay Peyğəmbərin qızı. Fələm tükəllimhu. Yenə cavab gəlmədi. Həmin Xeybər qalasının qapısını yerindən çıxardan Əli. O qədər zəifləyib bütün gücünü topladı. Yazır, bütün gücünü topladı. Fəna da ya Fatimə. Uzadan nida elədi, ya Fatimə, kəllimini, danış mənimlə. Danışdır məni. Fatimə, mən bu yaşa qədər heç kimə yalvarmamışam. Nə olar, yalvarıram, danışdır məni. Danış mənimlə, ölməyim mən, ölməyim. Kəllimini danışdır. Bilirsən kimdir səni çağıran Fatimə? Mənim ümidim sənsən. Cavab vermək istəmirsən mənə? Bilirsən kimdir səni çağıran? Fəənə bnu əmmiki Ali ibn Əbi Talib. Sənin əmin oğlu Əlidir səni çağırır. Bunu deyir eşidəndə Əlinin adın. Yazır və fəfətəhət aynəyha və nəzərət iləy. Deyir gözlərin açdı, baxdı Əliyə. Bu söz adamın ürəyini parçalayır. Və bəkət və bəka. Deyir xanım da ağladı. Aha da ağladı. O buna baxır ağlayır, bu ona baxır. İkisi də ağladı. Göz yaşı içində dedi, əlvida Əli. Mən gedirəm. Və huvə yavmul firaq. Əli ayrılıq günü gəldi. Ayrılıq günü çatdı. Elə o vaxta baxdı, dedi, ibkili və bikilil yatama. Əli, indi ağla mənə, ağla yetimlərimə. Əli, ağla, ürəyim partlayacaq, yoxsa ağla. Bütün yetimlərimə ağla, amma hamısı bir tərəfə. Və qətilə bitəffil əraq. Hüseynə ağla, Hüseynimə ağla. Kərbəlada susuz öldürülən ağla. Seyid oxuyacaq, mən bir şey deyim ki, ağlaya bilmirdi doyunca evdə. Əli ağlaya bilmirdi Fatimiyə. Gözləyirdi uşaqlar yatsın, yenə də ağlayanda oyanıb yuxudan gəlirdilər, dövrəsini alırdılar, ağlayırdılar. Səlman deyir, mən də ağlayamırdım doyunca. Dedim, gecə düşsün, çıxın bir şəhərdən, doyunca uzadan ağlayın Fatimiyə. Deyir, gecə düşdü, çıxdım şəhərdən, getdim Xurmalığa, Nəxlistana. Bir yer tapdım, oturam, ya Zəhra deyəm, ağlayam, gördüm kimsə məndən əvvəl gəlib.
gördüm bir qərib adamdır, bir məzlum adamdır. Dizlərim qucaqlayıb yana-yana deyir, ya Zəhra. Boylananda gördüm o məzlum əli idi, o adamsız əli. Uşaqları yuxuya verəndən sonra çıxıb şəhərdən gəlib Fatiməsinə ağlaya, əla lənətullah, ələl qovmiz.